söz eşidəndə ürəyi düşürübələr. Əziz dostlar, mən xatırladıram ki, bugün şov ərzində bizim qonaq sırasında çox gözəl bir insanlar gəliblər və mənim üçün çox təəccüblü oldu. Lalə xanımın bugün qonağı var bizimlə bərabər. Lalə xanım Qəzənfər bizim dostumuz, hər zaman bizim şovumuzun əziz qonağı və onunla bərabər bir insan gəldi. Və biz, mən açıq deyim, mən çox təəssüf tanış deyildim, amma onun studiyaya gəlir.